İran müharibəsinin davam etdiyi vaxt Ermənistanda əsas müzakirələr Zəngəzuru itirmək məsələsi üzərində aparılır. Erməni ekspertlər iddia edirlər ki, müharibə genişlənərək bütün regionu bürüyəcək və Ermənistan fillərin savaşında ayaq altında qalacaq. Proseslərin bu istiqamətdə inkişafı Ermənistanın Zəngəzura nəzarəti itirməsi ilə nəticələnəcək. Erməni analitik Aram Şahnazaryan İranda hadisələrin nəzarətdən çıxacağı təqdirdə Azərbaycan və Türkiyənin prosesə qoşulacağı iddiasını irəli sürüb. Onun fikrincə, İranda daxili mübarizə başlayarsa, oradakı Azərbaycanlıların təhlükəsizliyi məsələsi gündəmə gələcək və bunu yalnız Azərbaycanla Türkiyə həll edə bilər. Bu proses bölgədə siyasi xəritələrin dəyişməsi deməkdir ki, nəticədə Sünik üzərində nəzarətimizi itirə bilərik, o iddia edib. Türkoloq Andranik İspiryan isə iddia edir ki, İran müharibəsi Azərbaycana təhlükə yaradarsa, Türkiyə prosesə müdaxilə edəcək. O, Türkiyənin mümkün müdaxiləsinin Zəngəzur üzərindən edilə biləcəyini hesab edir. Türkiyənin dəstəyinin hansı formada olacağını dəqiq deyə bilmərik. Bu hadisələrin inkişafından asılı olacaq. Lakin bütün hallarda Sünikə Zəngəzur risklər var, o iddia edib. Erməni ekspertlərin bu iddiaları reallıqdan daha çox Paşinyan hakimiyyətinə qarşı təbliğata hesablanıb. Əsas məqsədləri seçki mübarizəsinin getdiyi vaxt ictimai rəydə Ermənistanın mövcud hakimiyyətinin ölkənin gələcəyinə təhlükə yaratdığı fikrini gücləndirməkdir. Ermənistanda Azərbaycan ordusunun Geqarkunik, Göyçə istiqamətində yeni post qurduğu iddiaları geniş müzakirələrə səbəb olub. Bu iddia hələ ötən ilin sentyabrında Postvoyna Telegram kanalında ortaya atılmışdı. Ermənistanın keçmiş ombudsmanı, Birlik Qanadları siyasi təşəbbüsünün rəhbəri Arman Tatoyanın həmin vaxt mətbuat konfransı keçirərək məsələni gündəmə gətirmişdi. Ermənistan Müdafiə naziri Suren Papikyan isə parlamentdə çıxışı zamanı Tatoyanın yalan danışdığını bildirmişdi. Birlik Qanadları siyasi təşəbbüsü iddianı yenidən gündəmə gətirib. Antisülh mövqeyi ilə tanınan bu birliyin üzvləri iddia edirlər ki, əllərində Azərbaycanın yeni mövqelər əldə etdiyini sübut edən piyek görüntülər var. Birliyin üzvü Narek Paranyan jurnalistlərə açıqlamasında iddia edib ki, Geqarkunik, eləcə də Sotq Söğüdlü və Vardeniz Basarkeçər istiqamətindəki mövqelərdə dəyişikliklər olub. Azərbaycan ordusu Geqarkunik istiqamətində yeni post qurub. Bununla yanaşı, Sotq Qızıl Yatağı və Vardeniz istiqamətində 8 kənd onların vizual nəzarət altındadır. Müdafiə Nazirliyi bunu təksib etsə də, peyk görüntülərinin araşdırılması zamanı faktlar ortaya çıxıb. Hər şey görüntülərdə təsdiqlənir. Bunu təksib etmək mümkün deyil, o deyib. Daha sonra jurnalistlərə göstərdiyi peyk görüntülərini Müdafiə Nazirliyinə təqdim edib. Ermənistan Müdafiə Nazirliyinin mətbuat katibi Aram Torosyan məsələyə aydınlıq gətirib. Torosyan müxalifətin peyk görüntülərini təqdim etdiyi Azərbaycan ordusunun yeni postunun mövcudluğunu təsdiq edib. Lakin qeyd edib ki, SSR baş qərargahının xəritələrinə əsasən bu mövqe Ermənistan ərazisində yerləşmir. Məlumat səhvdir. Google Earth peyk xəritələri dövlət sərhədinin müəyyən edilməsi üçün hüquqi əsas ola bilməz. Bu xəritələrdə ciddi səhvlər var, o bildirib.